elm tələbəsi olaraq, Əhl-i Beyt xadimi olaraq çalışacağım bir neçə gün ərzində müəyyən məsələlərə aydınlıq gətirim. İnşallah təziyyəmiz məclisdən bu mühazirədən sonra olacaq. Onun öz savabı, onun öz savabı. Yəni, Əhl-i Beyt bizə fəqət yas saxlamaq, göz yaşı axıtmaq, qəmlənmək öyrətmir. Əhl-i Beyt bizə həmən bu məclislərdən Quran öyrənmək, tövhid öyrənmək, məad öyrənmək, dinimizə aid olan nə gözəlliyi varsa, hamısı bu məclislərdə insanlara təlim olunur. Mən mövzularımın ilk başlanğıcını müəllim və şagird arasında olan bir danışıqla başlamaq istəyirəm. Və çox gözəl bir danışıqdır, çox bir gözəl bir diyaloqdur. Və həmən bu qeyd edəcəyim məsələlər Allah dərgahından nazil elədiyi bütün kitabların hamısı demək olar ki, bu məsələlərin üstündə qurulur. Quran-ı Kerim, İncil, Tövrat, Zəbur, səhifələr Allah dərgahından nə nazil olubsa, bu qeyd olunan məsələlərin üstündədir. Elə bir qeyd olunan, adı sadalanan kitablar bütün insanları bu məsələlərə dəvət edir. Və niyə önə çəkirəm bu məsələni? Məhərrəmlikdən, İmam Hüseyndən, Əhl-i Beytin kəlmələrindən niyə danışmıram? Onun öz səbəbi var, mövzu əsnasında qeyd edəcəm. Yəni, bütün İslam bu qeyd olunan məsələlər üstündədir. İndi mənim təqdim edəcəyim mövzu nədir? Əgər İmam Hüseyin əleyhissalamın məclisləri bu məsələlərin üstündə qurulursa, xoş bizim halımıza. Biz din yaşayırıq. Çünki mən həmən şəxslərə də cavab verəcəm, amma məsciddə yox. Çünki məscid yeri deyil. Məhərrəmlik başlamamış dərhal bir bəyanat buraxıb ki, məhərrəmlikdə toy eləməyin heç bir problemi yoxdur. Dində belə bir şey yoxdur. Adamın 2 rükət namazı yoxdur. Həmən bu şəxsin 2 rükət namazı yoxdur. Orucu yoxdur, filan zəkatı yoxdur, xumsu yoxdur. Dində Məhərrəm ayında evlənmək haqqında heç bir şey yoxdur. Yəni, bu dinin hamısını araşdırdığı, nə ərəb dili bilir, nə fars dili bilir, nə şəriətə aid olan məsələlər bilir, nə üsul bilir, nə fiqh bilir, fətva verir, heç məhərrəmlik başlamıyor. Hamını qabaqlayıb adam. Ki, gördünüz birinci mənə. O birinci, amma ahirəti var axı buna. Cavab veriləcək, amma burada yox, onun yerindədir. İnşallah cavabını alacaq, kimliyindən asılı olmayacaq. Deməli, İmam Hüseyin əleyhissalamın məclisləri Quran və Əhl-i Beytin kəlməsi üstündə qurulur. Bəziləri elə bilir ki, bu məclislər və onun mahiyyəti, yaşam tərzi hansısa alimin bir uydurmasıdır. Yatıb yuxusunda görüb və yaxud özü istəyir belə olsun, belə də olur, belə deyil. Yenə təkrar edirəm, mən alimçi deyiləm, təkrar edirəm. Mənim üçün məsum alim yoxdur. Mən 14 məsuna tabi olan bir adamam, bir tələbiyəm. Alim məsumun, Allahın kəlamın deyirsə, onu qoruyursa, mən ona ləbbeyk deyirəm. Əgər yox, heç bir Quran ayəsinə və yaxud Əhl-i Beyt kəlamına söykənmirsə, onu biz qəbul etmirik. Məsələn, İmam Hüseyin əzadarlığında ələmin uçması, bu da aşura atributlarından biridir, ələmin uçması. O mövzumuz o deyil, sadəcə olaraq ona toxundum ki, Quranda və yaxud
Əhl-i Beyt kəlamında ələm uçması var, cavab xeyr. Belə bir şey nədir? Yoxdur. Niyə məhz Azərbaycanda uçub, məsələn, İraqda uçmur, Səudiyyənin 1/3 hissəsi Şiyyədir. Qətif, İhsa filan, heç orada uçmur. Niyə məhz Azərbaycanda uçur? Bəziləri insanların cahilliyindən və yaxud şəxsi mənafelər üçün belə bir şeylər eləyirlər. Yenə deyirəm, mən inkar eləmirəm Allahın qüdrəti ilə, məsələn, bu kitab göyə uçmasın. Bunu kim inkar edirsə, Allahın qüdrətində şəkk eləyir. Allahın qüdrəti ilə kitab uça bilər havada. Bəli. Allahın qüdrəti ilə hər şey uça bilər. Amma hər şeyi Allahın qüdrətinə bağlayıb, orada şəxsi mənafe güdmək olmaz. Şəriətdə, dində, Əhl-i Beytdən bu mövzuya bir dəstək varsa, onu eləyirik və qəbul eləyirik. O şeyə ki, Əhl-i Beytdən dəstək yoxdur, onu qaytarırıq şəxsin özünə, özü bilər və qiyamət günü özü cavab verəcək. Bu qısa müqəddimədən sonra keçirik mövzumuza. Bir müəllim və şagird, nə az, nə çox, 30 ildən artıq bir yerdə ömür sürülür. Şagird müəllimin huzurunda olur, 30 ildən artıq, 30-35 il. Və hər ikisi də tanınmış, sayılıb seçilən alimlərdir. Müəllim günlərin bir günü sual verir şagirdinə ki, ya filan, bu 30 neçə ilin ərzində məndən nə öyrənmisən? Şagird də düz adam olur, yalancı olmur. Deyir, Allah vücudu hifz eləsin, 8 dənə şey öyrənmişsin. Nə qədər? 8. 8. Müəllim baxır və belə bir söz deyir, İnna lillah və inna ileyhi raciun. Bu söz nə zaman deyilir? Bu söz, qapılar bağlanıb, çıxış yolu yoxdur, həll yolu yoxdur. O halda müsəlman deyir, İnna lillah və inna ileyhi raciun. Məsələn, bir nəfər ölüb, deyir, İnna lillah və inna ileyhi raciun. Və yaxud bir şey getdi qayıtmaza. Deyir, İnna lillah və inna ileyhi raciun. Müəllim bu 8 kəlməsini 35 ilə 8 dənə məsələ öyrənmirsən məndən? Çox narahat olur. Şagird deyir, bəli, 8 ədəd şey öyrənmişəm. Şagird görür, müəllimin halı heç yaxşı olmadı. Başlayır öyrəndiklərini sadalamağa. İndi bənd-bənd görəcək ki, həmən bu bəndlər bütün dinin ana qanunlarını təmsil edir. Yəni, bütün dini, İncili, Tövratı, Zəburi, Quranı, səhifələrin hamısını bu şagird neyir? Öyrənib. Amma 8 bənd elə bənddir ki, o bənd, necə deyim, həyata keçirilməsi hər müsəlmana, hər Allaha iman gətirənə qismət olunur. Ola bilsin, birini əməl eləyəsən, 7-sini eləməyəsən, az, çox. İndi baxaq. Şagird buyurur, Nazartu ilə hədəl xəlq fərəytu kullu vahidin yuhibbu məhbubən. Deyir, baxdım cəmaata və yaxud xəlq, biraz geniş, çünki kəlmə alim kəlməsidir. Yaradılışa baxdım, yaradılışın içində insan da gedir, heyvan da gedir. Baxdım yaradılışa, insana və heyvana, gördüm hər birinin bir sevgilisi var. Məhbub, yəni sevdiyim bir şeydir. Baxırıq, kimin sevdiyi bir şey yoxdur. Yəni bir nəfər dursun desin ki, mən heç nəyi sevmirəm. Elə bir şey yoxdur. Ya məqam sevəcək, ya qida sevəcək, ya geyim sevəcək, ya müxtəlif nəsə bu adam sevməlidir. İnsan sevgidən
nədir? Xali deyil. Hətta heyvanlar arasında belə görərsən ki, belə deyək də, tərcih var. İndi ona sevgi deməkdə tərcih deyək. Bir heyvan digər heyvanı neynir? Tərcih edir. Məsələn, heyvanın balaları başqa heyvanın dalıcan qaçıb getmir. Hansı heyvanın dalıcan qaçır? Atasının, anasının. Çünki ortada bir bağlantı var. O bağlantıya deyək sevgi. Şəxs deyir ki, baxdım məxluqata, gördüm hərənin bir məhbubu var. Tamam. فَهُوَ مَعَ مَحْبُوبِهِ إِلَى الْقَبْرِ. Hər bir şəxs öz məhbubi ilə hara daxil olacaq? Qəbrə. Diqqət edin, bax, burada məsələ şişir, şaxələnir. Adicə, məsələn, götür sosial şəbəkələrdə nəyəsə neynəmək, bəyənmək. O nədən irəli gəlir? Bəyənirsən də, bəyənmək sevginin neydir? Bir şöhləsidir. Sən sevməsin bu işi, onu neynəməzsən, bəyənməzsən. Deməli, adicə o bəyənmənin özündən müğayət olur. Neyi bəyənirsən? Çünki o səndən hara gedəcək? Qəbrə. Bütün sevdiyimiz nə varsa bu dünyada bizi ilə hara gedəcək? Qəbrə. Ardına qulaq asır. Çox incə xırdalamadır. فَإِذَا وَصَلَ إِلَى الْقَبْرِ فَارَقَهُ. Bir qəbrə şəxs qoyulandan sonra onun bütün məhbubu ondan neyniyər? Uzaqlaşır. Ayrılır, uzaqlaşır. Kimlə qəbrə girib? Könüllü şəkildə də Firon zamanıdır ki, Firon öldü, bütün haşiyəni hamısını öldürüb, ağsaqqalla bastırıldılar ki, o tərəfdə də buna xidmət göstərsinlər. Heç kim istəmir ondan getsin. Deməli, sevdiyin şeylər sənlə qəbrəcən gəlir, səni qəbrə qoydular, faraqəkə, səni neynirlər, tərk edib gedirlər. Həmən bu şəxs deyir, baxdım məxluqata, gördüm, durum belədir. Nəyi sevirsən, sev, sənlə haracandır? Qəbrəcən. Və ən qısa yaşadığımız ömür hardadır? Dünya. Bu dünyada. Yəni, qısa müddətli sevgi və gəlirsən bir qapıya, orada səni atıb gedir hamı, müəyyən müddətdən sonra heç yada da düşmürsən, bəs neyniyim, bəs bu yaxşı bir hal deyir axı. فَجَعَلْتُ الْحَسَنَاتَ مَحْبُوبِ. Allahın buyurduğu xeyr əməlləri özümə məhbub qərar verdim. Allah aşkına. Niyə? Kim kömək eləyər? Qiyamətdən sonra. Yox. Qəbrə onunla daxmaq. Sənlə qəbrə girəcək. Deməli, Allahın buyurduğu xeyr əməllər, vacib olan əməllər, haramdan çəkinmək, müstəhəbə meyl eləmək, məkruhdan qaçmaq, bu şeylər şəxslə qəbrəcə neydir? Daxil olur. Daxil olur. فَجَعَلْتُ الْحَسَنَاتَ مَحْبُوبِ. Allahın buyurduğu xeyr əməllərimi özümə məhbub qərar verdim. فَإِذَا دَخَلْتُ الْقَبْرَ دَخَلَ مَحْبُوبِ مَعِي. Qəbrə daxil olanda sevdiklərimlə mənimlə qəbrə nə olacaq? Daxil olacaq. Deməli, qəbir vəhşəti yaşamayacaqsan. Qəbirdə tək qalmayacaqsan. Deməli, insana nə qalacaq? Əməl. Onun əməli. İstər yaxşı əməl, istər pis əməl. İkisi də şəxslə hara gedir? Qəbrə gedir. Amma o dünyada sevgi, sevdiklərin, vaxtını, ömrünü sərf elədiyin mövzular səni qəbir qapısında neynəyəcək? Tərk edib gedəcəklər. Hərənin bir problemi var, hərənin bir işi var, hərə öz işinin dalıcan. Ged, özün, öz çətinliyi həll elə. Belə deyəcəklər. Qalə əhsən, müəllim şagirdinə deyir, çox gözəl
Deməli, birinci addım nə oldu? Sevdiklərimiz bizdən ya qəbrəcən gedir, ya da qəbir qapısında bizi atır, çıxır gedir. Seçimimizi necə eləməliyik ki, bizlə qəbrə qədər neynəsin? Geçsin. İndi İmam Hüseyin Əleyhisselamın məclisləri bizə bunu təlim eləməlidir və təlim də eləyir. Bizdən ayrılmayacaq kim? Rəbbimiz Allah Əzzə və Cəl. Allaha məhəbbətimizi, meylimizi və onun qulu olduğumuzu hər an onun şükrünü eləməyimizi neynəməliyik? Yaşamalıyıq ki, Allah insanla bu dünyada da və ahirətdə də nədir? Vardır. Yəni, səni tərk eləməyəcək Rəbbün. İmam Hüseyin məclisləri bax bunu təlim edir. 1. 2. Səndən ayrılmayacaq Peyğəmbər və onun əhl-i beyti. Əhl-i beytdən etibarlı hədislər var. Hətta can verəndə belə əhl-i beyt imamlarının, məsələn, İmam Rıza Əleyhisselamın can verən şəxsin başının üstündə dayanması hədislərimiz var. Yəni, səni atmırlar. Yaxşı, bu məqamı əldə eləmək üçün ki, can verəndə, yüngül can vermək üçün, asan can vermək üçün İmam Rıza Əleyhisselamın, Peyğəmbərimiz Muhammed Allahümmə salli ala Muhammed Ali Muhammed. Fatimə-i Zəhra, Həzrət Əli Əleyhisselamın, İmam Hüseyin Əleyhisselamın sən can verəndə başının üstündə dayanması üçün, Allahdan sənin üçün məğfirət, mərhəmət diləmələri üçün sən neynəməlisən? Xeyr əməl. Burada olmalısın. Bu məclislərə meylun olmalıdır. Bu məclislərdən qaçan nədir? Onu ilə qəbrə gedəni neynəyəcək? İtirəcək. Gəlirik ikinci bəndimizə. Buyurur, Nazartu ilə qavlillah əzzə və cəl. Buyurur, Allah'ın bu kəlməsinə diqqətlə fikir verir. Nə diyor? Bismillahirrahmanirrahim. Və əmmə mən xafə məqamə rabbihi və nəhən nəfsə anil həvə fə innəl cənnətə hiyəl mə'və. Ayənin məzmunu. Məqamə rabbihi. Rəbbinin məqamı. Allah'ın məqamı var mı? Xeyr. Xeyr. Allah məqam verir. Məqam demək olmaz, Allah'ın məqamı var. Allah ayədə məqam Rəbbihi, Rəbbinin məqamından qorxsa, ayə belədir. O şəxslər ki, Allah'ın məqamından qorxsa, bir, Allah'ın məqamı deyəndə, Allah'ın məqamı, məkanı bu mənada deyil. Məqam sənin üçündür. Allah'ın qarşısında dayanacağın vaxt. O vaxtdan hər bir şəxs neynəməlidir? Qorxmalıdır. Ki, mən gün gələcək, harada dayanacam? Allah'ın qarşısında. Allah'ın qarşısında durmaq məqam-ı Rəbbihidir. Allah bizim qabağımızda durmayacaq belə. İndi bəzi batil əqidələr var. Onlar deyir ki, Allah qiyamət günü gələcək. Müsəlmanlara deyəcək ki, sizin Rəbbiniz kimdir? Onlar deyəcək ki, bizim Rəbbimiz belə filan. O deyəcək, mən sizin Rəbbinizəm. Müsəlmanlar, möminlər Allahı qiyamət günü tanımayacaq. Allah, bunları mən necə başa salım ki, mən bunların yaradanıyam, mən bunların xaliqiyəm? Bir sizlə Allahın arasında, dünyada bir əlamət vardı ki, siz onu ilə Allahı tanıyasınız. Deyirlər, bəli. Nə diyor? Əs-saq, baldır. Baldır. O baldırı görüb Allah'ın Allahlığı sübuta getirəcəklər. Bu batil deyə, onlar belə bir hədis var və ona inananlar da var, canından keçənlər də var. Və Allah gedir başqa formada, heyət.
başqa formada gəlir, yəni baldırını açıb göstərir bunlara. Bu dünyada kim ona baş əymişdirsə, səcdə eləmişdirsə, səcdəyə gedə biləcək. Bu dünyada kim o baldırın göstərənə səcdə eləyə bilmədirsə, eləməyibsə, orada da eləyə bilməyəcək. Beli qurulmuş taxtaya dönəcək. Yəni, ha istəyəcək səcdəyə getsin, amma səcdə alınmayacaq. Bax, İmam Hüseyin məclisinin faydası da budur. Xarab tohid və səhid tohid. Necə yəni Allahın baldırı gedəcək, gələcək, göstərəcək, forması dəyişəcək. Allah formadan formaya düşdüsə, o Allah deyil. Sizi şeytan Allah. Bu məclislərdə öyrənəcəksə səhih tövhidi, batil tövhidi kənara qoyur. Deməli, Allahın məqamı qarşısında dayanacaq, o demək deyil. Allah bir əşdə oturub, mələkələr yanında, sən də gələcəksən, yaxşı adamsansa sənə mükafat veriləcək, piссənsə cəzalanacaqsan, şah və onun mühakiməsi ilə yox. Allahın məkanı yoxdur ki, sən onu hardasa otuzdurasan. Yəni, Allahın hesab qurduğu durum, mələkələr, mizan, tərəzi, kitabların paylanması və s. bu hamısı nə sayılacaq? Məqamə Rəbbihi, Allahın qarşısında dayanmaq. Allahın qarşısında dayanmaqdan qorx. Qorxan şəxs neyniyəcək? Nəhən nəfsə ənil həva. Deməli, nəfsin həva, zəlalət, günah səmtinə getməkdən neyniyəcək? Qarşısını alacaq. Deməli, Allahdan qorxmaq səbəb olur ki, şəxs nəfsini neynəsin? Tərbiyə eləsin. Deməli, nəfsini tərbiyə eləyənin mükafatı nə olacaq? Cənnət. Allah buyurur ki, cənnət də onun mə'vası. Mə'va, yəni məkanı, qayıdış yeri, onun yaşayacağı yer. Deməli, 3 mərhələli oldu. Ayə bundan ibarətdir. Allahın məqamından qorx ki, bir gün Allahla qarşı-qarşıya gələcəksən. 2, bu qorxu səndə nəfsin təzkiyəsini yaradacaq və nəfs təzkiyə olunandan sonra sənin yerin yalnız və yalnız haradır? Cənnət. Cənnət. Fəalimtu ənə qavləhu təalə huvəl haqq. Bildim ki, Allahın kəlamı haqdır. Fəchəddu nəfsi fi dəf'il həva. Nəfsimlə mübarizə apardın, batil yollara, nəfsin günah yollarına sürüklədiyi məsələlərdə nəfslə mübarizə apardın, hətta istəqrartu alə taatullah. O vaxta qədər ki, Allahın itaətində sabit qədəm qaldı. Mömin yaş bir çubuğa bənzəyir. Yaş bir çubuğu yandırırsan, alışmır. Dərhal nə olur? Sönür. Yandırırsan, yenə sönür. Deməli, o çubuqda olan yaşlıq günahlar, rəzilət sifətləri, sən yanıb, buxarlanıb, fənafillah ola bilmirsən. O şeylər qarşıva alır. İmam Hüseyin əleyhissalamın məclisləri bizi bu ayəyə dəvət eləməlidir. Əgər o məclisdəki bu ayə yoxdur, deməli o Əhl-i Beyt məclisi deyil. Gəlir 3-cü mənim. İnni nəzartu ilə hədəl xalq fərəeytü ənə kullu mən mə'əhu şeyun ləhum miqdar və qim. Bir baxdım bu xilqət aləminə, gördüm ki, hər bir şəxsin dəyər verdiyi bir şey var. Sevgi başqa şeydir, dəyər vermək başqadır. Yəni, belə misal vurun, daş və qızıl. İnsan nəyə dəyər verir? Qızıla. Qızıla. Nəyə dəyər verir? Daşa. Demək olmaz burada insan qızılı sevir, daşı sevmir.
yanaşma fərqlidir. Dikkat edin, değer vermək, önəmsəmək sevgi məsələsi deyil. İnsan daşa değer verilir, yani yolda gedəndə, daş görəndə götürüb onun cibinə qoymur. Amma qızıl parçası görəndə onu dərhal götürür cibinə. Niye? Çünkü değer. Tamam. Ve değer verdiği her bir şeyi şəxs deyir ki, insan neyir? Qoruyur. Qoruyur. Ve onu dar günə saxlayır. Məsələn, kim bir kisə, məsələn, torpağı belə bir adi bir torpaq ərəbdən götür, o kisəyə hara getdin özünlə daşı ki, yox, mən bu kisə torpağı qoya bilmərəm kənara. Yatanda qoy başının altına, qoy seyfə gizlət, heç kimə demə yerin. Belə bir iş görən var. Xeyr. Niye? Çünkü Dərsiz. bu dar günə saxlanması bir şeydir. Qorunulası bir şey değil. Çünkü insan ona değer nedir? Verir. Deyir, bu baxışdan sonra baxdım Allah'ın kəlamına, Qur'ana. Orada belə bir ayə gördüm. Bismillahirrahmanirrahim. Ma indakum yenfedun. İnsanlar məxluq yanında olan ne varsa, insanın ve məxluqun malik olduğu ne varsa tükənəcək, bitəcək. Yani insanda hansı insandır ki onda nəsə tükənməsin. Hətta rəqəmin belə artırsın belə, müəyyən müddətdən sonra o şey ne olur? Tükənir və bitir. Və mə indəllah baqin. Amma Allah yanında olansa nədir? Daim. Daimidir. Tükenmezdir. Dikkat edin, müqayisə belədir. Allah buyurur, benim yanımda olan tükenmir, bitmir, davamiyetlidir. Ama yarattıklarımın yanında ne varsa məhduddur, tükenendir ve bitendir. Alimdir, baktım bu kəlama ve baktım cemaata. İndi kim köymər eləyər məni? Bunu necə sintez eləyək? Təkrar edin. Alim deyir ki, baxdım cemaata, gördüm ki, müəyyən şeylərə dəyər verirlər. Dəyər verdiyini qoruyur və onu dar günə saxlayır. Və Allahın belə bir kəlamı var. Bəndə yanında olan tükənər, Allah yanında olan tükənmez. Bunu necə calaşdırır? Bunu nə tapıb burada? Gene de qəbrə qayıdır da. Yox, qəbir bitdi. Yox. Düzdür, biraz çətindir, incədir. O keçdikdə elə qəbrə gedəcək insanın əməli. Bu o deyil. Salavat göndərək Peyğəmbər. Allahümme salli ala Muhammed ve ali Muhammed. Bax, diqqət edin. Quran ayəsi neydi? Allah'ta olan bitmir, tükenmir. Bəndədə olan ne olur? Bitir ve tükenir. Alim deyir ki, baxdım cemaata, gördüm hər əlində bir şey var. Onu qoruyub saxlayır, dar günə saxlayır, əziz deyir. Mən eləmək istəmirəm, mən bunlar kimi olmaq istəmirəm. Və sən elə bir ayə gətirmişsən ki, heç kim səni başa düşmür axı. Hə, bunu belə başa düşmək lazımdır. Sənin də əlbə nəsə keçəcək. Sən onu hara qaytarmalısan? Allah. Allah'ın yanına. Allah'ın yanına qayıtdı, o tükənəcək, Xeyr. bitəcək, Xeyr. sönəcək, Xeyr. batil olacaq, Xeyr. məhv olacaq. Xeyr. Deməli, bu nə demək istəyir? Bir gördüm cemaatı, yapışıblar qızıldan, gümüşdən, dəyər verirlər müəyyən əşyalara, müəyyən şeylərə, müəyyən məsələlərə. Amma o Allah yanında olmadığına görə, məsələn, bankda haramdan 10 milyonu var. Böyük rəqəmdir ya yox. Kifayət qədər. Kifayət qədər. Nəsil və nəsli faizi də yiyəcək, tükənməyəcək. Belə fikirləşir. Amma qiyamət günü qopsa və yaxud zamanı imamı zuhur eləsə, İnşallah. həmən bu haramlar nə olacaq? Puç olacaq. Son,
Bitti. Amma bitməməsi üçün o harda olmalıydı? Allah'ın Allah yanında. Yaxşı pulu Allahın yanına hara ataq ki qalsın? Elə yox. Mənəvi. Halal, şəriət hüququ çıxsın, xumsu zəkatı çıxsın, fəqir füqaranın haqqını ver, aylığın haqqını ver, qohum əqrəbiyə yardımı elə, xəstəyə yardım elə, qazilərimizə yardım elə, Elm. xəstələrimizə yardım elə. Bu oldu Allah yanında. Bu tükənməyəcək. Gör bizə nə öyrətdi şəxs? Ne edirsən elə, əlvə nə keçdi? Allah'a ver. Bunu Allahın yanına qoya bilirsən ya yox. Hamı istəyir. Namaz qıldığa. Namaz qıldıqda. İndi onu kimin yanında qoyduq biz? Allah'ın Məsələn, niyet oydu. filan kəs onu qoydu, məsələn, mənim yanımda. Niyə? Çünki istədi ki, mən görüm ki, o namaz qılır. Bu əməl kimin yanında qaldı? Ben de. Mənim. Qoydu mənim yanımda ki, mən yaxşı adamam, mən möminəm. Mən görsən, o buradayam, belə. Niyyət bu idi. Amma adam onu qoysaydı Allah yanında. Allah yanında, yəni qürbətən Allah. Allahın istədiyi kimi. Qalacaqdı ya məhv olub buxarlanıb aradan gedəcək. Qalacaqdı. Bax, bu deməkdir. Deməli, bəndə yanında olan məhv olur gedir, Allah yanında olan məhv olur getmir. İmam Hüseyn məclisləri bu qəbildən olmalıdır və belədir də. Görün, neçə ildir İmam Hüseyn məclisləri ilə mübarizələr aparılır. Bizə deyirlər ki, niyə siz aşura saxlayırsınız, niyə məhərrəmlik keçirirsiniz? Siz dayanmırsınız axı. Siz dayanmırsınız axı. Məhərrəmlik başlanılmış, işin gücünü atıb, cəmaatı əqidəsindən saptıran şəxslər var. Batil fikirlər danışanlar var. Xülasətil kəlam fil məqam, salavat çekin. Allahümme salli ala Muhammed ve ali Muhammed. Dördüncü bənd. İnni nazartu iləl xalq, rəeytu kulli vahid minhum yerca'u iləl mali və iləl həsəbi və şərəfi və nəsəb. Bir baxdım bu Allahın yarattıqlarına, gördüm ki, hər bir insan imtiyaz əldə eləmək üçün, başqalarından fərqlənmək üçün var dövlətə, qohumluq əlaqələrinə və məqamlara söykənir. Mən filan məqamın sahibiyəm, mənə nə eləməlisiniz? İtaət eləməlisiniz. Məndən qorxmalısınız. Mən seçilmək üçün nəyə söykəndim? Məqama. Gəldim, heç kim mənə salam vermədi. Heç kim mənə yer göstərmədi, otur burada. Səhərsi gün gəldim, girəndən həriyə 5, 15, 15, 15, 10 payladım. Ben de oturmak istəyirəm. Ne olacak? Hamısı yerimiz. Ağa buyur. Şeyh Cavid dur, kardeş otursun minbərdə. Uzaqdan gəlib, yorulun. Seçilmək üçün bu adam söykəndi nəyə? Malına. Maalesef. Biri söykənir gücünə. Gəlir bir dənə zor göstərir. Şir kimi nərə çəkir ki, burada mənəm. Mənim sözüm keçəcək. Onun nərəsindən qorxuruq və susuruq. Deməli, o seçilmək üçün öz gücünə söykənir. Siz bilirsiniz, Həsən ağanın qohumudur, qohumluq, fərqlənmək istəyir. Siz gözləyin, siz adam deyilsiniz. Mən tələsirəm, mən hamının fövqündəyəm. Mənim işim vacibdir.
mən mühüm adamam. Niyə? Çünki Həsən ağanın qohumuyam. Gözləyin. Bir saatda adam gözləyir. Həsən ağanın qohumu gəldi, yola salındı, getdi. Bu adam seçilmək üçün, fərqlənmək üçün nəyə söykəndi? Qohumluq. Bəndə. Nəsəb, qohumluq alınması. Kimlərdən? Alim deyir ki, baxdım Allahın yaratdıqlarına, gördüm, durum belədir. Əksəriyyət nədir? Belədir. Məsələn, biz özümüzdən götürək. Həsən ağa niyə narahat edilir? Özümüz çətin bir işi həll eləməyə gedəndə, məsələn, müəyyən yerdə işləyən qohumumuz var da, hərən bir qohumu var, tanışı var. Mən filankəs müəllimin qardaşı olmayam. Müəllim sizə salamdır. Eləyirik ya eləmirik? Eləyir. Eləyirik. Deməli, bu bir şey deyim. Yox, demin. Deyil. Salavat zikri edin. Allahümme salli ala Muhammed ve ali Muhammed. Bir amma baxdım Qurana başqa şey gördüm. Allah buyurur Bismillahirrahmanirrahim. İnne ekramakum indallahi etqakum. Bu ayəni biz din xadimləri cəmaata düzgün təqdim eləmirik. Biz bunu belə təqdim edirik. Sizin ən hörmətliniz və ən dəyərliniz Allah yanında kimlərdir? Kimlərdir? Təqvalılar. Təqvalı. Təqva. Ərəb dilində tafdil deyilən bir anlayış var. Mübaliğə, tafdil deyilən bir şey. Məsələn, kəbir böyük deməkdir. Əkbər nə olacaq? Ondan da böyle. Daha böyük. Sağir kiçik deməkdir. Əsğər nə olacaq? Ondan da işte. Daha kiçik. Azim əzəmətli deməkdir. A'zam nə olacaq? Ondan da. Ali uca deməkdir. Ə'la nə olacaq? Və s. Ayədə iki kəlmə var, ikisi də bu qəbildəndir. Əkrəm, bir də ətqa. Əkrəm, mübaliğə, tafdil. Onun mübaliğə olunmamış halı nədir? Kərim. Kərimun, əkrəmun. Kərim, biz götürək, məsələn, onun əziz, səxavətli, hörmətli, dəyərli, müxtəlif mənaları var kərimin. Biz dəyərli və qiymətli bu mənasını götürək. Kərim dəyərli və qiymətli deməkdir. Əkrəm nə deməkdir? Ondan da. Daha dəyərli və daha qiymətli. Qoyduq kənara. Ətqa, onun şişirdilməmiş forması nə olacaq? Təqi. İmam təqi, nəqi kəlmələr istifadə edirlər. Onun mübaliğəsi, tafdili olur ətqa, daha təqvalı. Təqiyyun, rəculun, təqiyyun, təqvalı bir kişi. Rəculun, ətqa, daha təqvalı bir kişi. Ayədə bu iki kəlmə var, onurğa sütunu budur, diqqət edin. Ayəni biz cəmaata belə başa salırıq ki, işi gücü aç, yalnız necə olmaq lazımdır? Təqvalı olmaq lazımdır. Yəni, tərk-i dünya ol, nə işə ged, nə ticarətlə məşğul ol, nə məsələn, ermənilər hücum eləyəcək, silah düzətmə, sərhədi qoruma, filan eləmə, hələ kifayətdir ki, təqvalı olasan, yetir, yox, elə deyil. Deməli, Allah bizdən yüksəlmək istəyir. Yüksəlmək, o ayənin xüsusi təfsiri var. Burada diyanım üçün uzanacaq. Deməli, Kərimdən qalxmalısan əkrəmə, Kərim olaraq gəlsin, bu ayə işləməyəcək. Yanmamalısın. Məqsəd İşləməyəcək. ucalmaq. Və təqiq olaraq da gəl, sonlasın, deməli, alındıra bilməmsən. Bunun özünün
axarı var, dayanak. Deməli, alim buyurur ki, gördüm ki, Allah yanında daha dəyərli, daha hörmətli, daha izzətli kimlərdir? Təqvalı olan insanlar. Başladım təqvaya əməl eləməyə ki, Allah yanında kərim olun. Demir ha, əkrəm olun. Deməli, əkrəm ağır məsələdir. Ayə əkrəmlə gəlib. Bunun üstündə işləmək lazımdır. Deməli, insanlar güvənir nəyə? Puluna, gücünə, zoruna, qohumluğuna. Amma şəxs deyir, baxdım ki, bu şeylər Allah yanında nədir? Dəyərsiz. Dəyəri yoxdur. Diqqət edin. Xumsu çıxmış pul, zəkatı çıxmış pul dəyərsizdir bəyəm. Xeyr. Hərəkət. Peyğəmbər nəslindən olmaq dəyərsizdir bəyəm. Və. Bəs nə danışırsan sən? Nə deyir bu? Məsələ buradadır ki, qalx, o dəyərlidir, ayə deyir, demir o dəyərsizdir. Qapı açıldı, qalx. Ayə demir, dəyərsizdir. Bilmirəm, çatdıra bilirəm ya. Çatıb. Ayə deyir ki, kərəmdən, kərim halından qalx əkrəmə, təqi halından da qalx ətqaya. Ayə demir, şəxsin hansı nəsildən olması boşda geçsin, pulun olması boşda geçsin. Məsələn, mübarizin Allah rəhmət eləsin bütün şəhidlərimizi. Birinci Qarabağ şəhidləri, ikinci Qarabağ şəhidləri və ortada və öncə olan bütün şəhidlərimizi Allah rəhmət eləsin. Güc, şücaət olmasaydı, gücünə söykənməsəydi, Allaha təvəkkül edib, o gücü olmasaydı, tək başına oraya getmək cürəti tapardı mı? Xeyr. Xeyr, tapa bilməz. Deməli, bu gücə söykənmək fərq eləyir. Başa düşdünüz? Yəni, ilahi rizayət dairəsindədirsə, hələ ayənin daxilindəsən. İlahi rizayət daxilindən çıxıbsa, mənəmlik, filanlıq, orada neynir? Çıxır. Salavat göndərək Peyğəmbər. Allahumma salli ala Muhammed ali Muhammed. Beşinci. İnni nazartu iləl xədəl xəlqi və hum yat'anu ba'duhum fi ba'din yəl'anu ba'dahum ba'da. Bir baxdım məxluqata, gördüm ki, biri digərinə lənət oxuyur, biri digərinə tənə vurur. Və asıl bu şeylərin, hər şeyin kökü qayıdır nəyə? Buyurur həsədə. Həsəd. Deməli, həsəd səbəb olur ki, insan insana lənət oxusun, həsəd səbəb olur ki, insan insana tənə vursun. Bəs Sahih Buxaridə hədis var, Peyğəmbərimiz 3 nəfəri namazın içində, namazdan kənar yox, namazın içində qunut tutur, Peyğəmbər qunut tutub, ay canım. Ola bilməz. Qunutsuz namaz Peyğəmbər namazı deyil. Peyğəmbər qunut tutub namazdır. Peyğəmbər namazında qunut olmalıdır. 3 nəfəri lənətləyir. Allahümmə əl'ən fulanən və fulanən fulanən. Amma müəllif bu 3 nəfərin adını gizlədir. Yazır filan kəsə, filan kəsə, filan kəsə Peyğəmbər lənət oxudu namazda. İndi Peyğəmbər onlara həsəd aparır. Xeyr. Deməli, hər lənətin, hər tənənin Təvil var. arxasında həsəd dayanmır. Cahil təbəqə arasında belədir. Məsələn, bir nəfər bir nəfərin niyə lənətləsin ki? Pul istədim, vermədi. Xoşuma gəlmədi. Mən deyəni eləmədim. Mən. Həsəd aparır.
Həsəddən bu şeylər neynədi? İrəli gedir. Deyir, baxdım Qurana, gördüm Quranda Allah Teala buyurur, Nəhnu qasamna beynəhum məişətəhum fil həyatid dünya. Bu dünyada yaşayış üçün sənə nə yetişəcəksə, Allah onun bölgüsünü öncədən neyniyib? Aparıb. Allah bölgə aparıbsa mənə çatacağını, mən niyə görə başqasına həsəd aparmalıyam? Niyə başqası ilə konfliktə nədir? Girməli. Və bu əməllər nə yaradır? Ədavət yaradır. Yəni həsəd, ədavət yaradır. Amma şəxs etiqad eləsə ki, hər şey Allah yanında bölgüsü sənə yetişəcək, sən həsəd aparmaqdan vaz keçəcəksənsə, deməli insanlar arasında da ədavət nə olacaq? Qalxacaq. 6-cı, baxdım Allahın yaratdıqlarına, gördüm ki, biri digərinə təcavüz edir. Biri digəri ilə vuruşur, döyüşür. Allahın kəlamına baxdım, belə bir şey görür. İnnə şeytanə ləkum ədum. Şeytan sizin neyinizdir? Düşməninizdir. Fəttəxizuhu ədullah. Allah əmr edir ki, şeytanı özünə nə seçəsən? Düşmən seçəsən. İndi ey müsəlmanlar, şeytanla nə vaxt düşmənçilik eləmişsiniz? Allaha üz tutanda, Allaha tərəf üz tutanda. Neynədir ki? Namaz qıldın, neynədir ki? Allah bəyənmədi işlərdən uzaqlaşanda. Yox, elə deyil. Sənə vəsvəsə gələndə mübarizə üçün müqabil lazımdır da. Müqabil lazımdır. O müqabili sən neynəməlisən? Tapmalısın. Hiss eləməlisən. O hiss eləmədiyin, məsələn, nə cin var, nə şeytan var. Belə deyən adam nədir? Bu Quran ayəsini tamamilə ləğv edir. Allah buyurur ki, şeytan sizin açıq-aşkar düşməninizdə açıq-aşkar əduvvun mubin və onu özünə düşmən seçin. Allahın əmri də Quran əmrlərindən biridir. Heç günlərin bir günü özünə sual vermirsənmi ki, şeytanı mən özümə necə düşmən seçə bilərəm? Allah lənət eləsin şeytana. Vəssalam, çiynindən bütün Quranın yükü götürüldü. Sən azadsan. Sən vəzifə yerinə yetirdin. Yetir bu qədər. Xeyr, qardaş, yetir. Bu özü bir geniş mövzudur. Deyir, gördüm insanlar bir-biri ilə dava eləyir, dalaşır, bu ona hücum, o buna hücum. Və Quranda da görürəm ki, insanın neçə düşməni var. Bir də. Bax, diqqət edin. Birləşmiş Millətlər Təşkilatı. O nə üçün qurulur? Əsas hədəf budur ki, insanların nəyi? Əmin-amanlığı. Birliyi. Hamı insandır. Salavat göndərək verir. Allahumma salli ala Muhammed və ali Muhammed. Dünən qurulur. Amma Quransa bunu nə vaxt qurulur? İndi öldüm. Birincisi, Allahın əzəli ilmində, onun vaxtı yoxdur. İkincisi, bütün müqəddəs kitablarda bu ayənin məzmunu var. İnsanın neçə düşməni var? Bir düşmən. O da kimdir? Şeytan. Şeytan. İnsanın ikinci düşməni dində, nə Yahudilikdə, nə Xristiyanlıqda, nə müsəlmanlıqda, nə filanlıqda yoxdur və olmamalıdır. Sən nə danışırsan ki, erməni bizim düşmənimiz deyil. Deyirəm, tələsmə də, bilmədiyin işə qarışma. Yalvarıram sənə, qarışma. Bilmədiyin mövzuya daxil olma. Allah Quranda nə deyir? Minəl cinnəti və nas. İnsan özünü şeytan halına sala bilir. O da şeytan olsa, sənin nəyin olacaq? Düşmən olacaq. Məscidləri dağıdıb, donuz tövləsinə çevirən şeytandır ya insandır? Şeytan.
Allah'ın evini Allah'la Savaş. düşmənçiliyi, Allah'ın dediyinin əksinə gedən şeytandır. Minəl cinnəti və nas. İnsan da əgər şeytanın həddinə çatdırsa özü, o da sənin neyindir, düşmənindir. Allah buyurur onu ilə düşmənçiliyi ilə. Amma insanın insan düşməni yoxdur, qardaş. Allah Peyğəmbərinə 1400 il bundan əvvəl nədir? Xəbər verir. Bəs müharibələr olub. İslamda olan müharibələr heç kənarda olmayıb. Səlib yürüşlərində ilə müharibələr olmayıb. Müsəlman müsəlmanı qırıb. İkisindən biri şeytandır. İkisindən biri nədir? Özün şeytan hökmünə çatdırıb. Ona görə onu ilə Peyğəmbər və Əhl-i Beyti döyüşür, qılınc çəkir. İmam Hüseyin əleyhissalam bu ayəni bilir ya bilmir? Bilir. Deyirəm ha, İmam Hüseyin məclisləri bizə Quranı öyrədir, tövhid öyrədir. Bax, buradadır məlumatın fərəz. İmam Hüseyin əleyhissalam bu ayəni bilir ya bilmir? Yaxşı. Bilir ki, şeytan sizin açıq-aşkar düşməninizdir, onu özünüzə düşmən seçin. İnsanın düşməni şeytan. Bəs niyə Yezidə qarşı çıxdı? Şeytan. Hə, çünki Yezid artıq insanlıqdan çıxmışdır. Onun meymunu olur. Meymun. Meymun ölür, ona İslam dövlətində yas saxlayırlar. Meymuna, çünki bu Yezidin meymunu. İslam dövlətində nə saxlanılır? Yas. Bu insandır ya yox. Şeytan. İnsan cildindən çıxır, özünü şeytan hökmünə çatdırır. İmam Hüseynin vəzifəsidir ki, onu ilə neynəsin? Düşmənçilik eləsin, vuruşsun, döyüşsün. İmam səndən də yaxşı bilir bu Quran ayəsinin təfsirini, məndən də yaxşı bilir. Salavat deyir. Allahumma salli ala Muhammed ali Muhammed. Alim deyir, alim deyir. Şeytanı özümə düşmən seçdim. İnsanlarla heç biri ilə düşmənçilik yaşamaq. Deməli, hər bir insan onun bir düşməni olmalıdır. O da şeytan. Vəssalam. İnsanın insanla düşmənçiliyi Quranla düz gəlmir. 7. Baxdım məxluqata. Gördüm ki, insan ruzu əldə eləmək üçün özünü alçaldır, nəfsini alçaldır və ona halal olmayan qapıdan daxil olur. Ona icazə verilməyən yollarla gedir. Bir şey deyim, yəni reallaşdığına görə deyirəm bunu. Dünən bir xanım gəldi yanıma. Dedim, mənim qardaşıma zəng gəlib. Diqqət edin, bu ibrətamiz dünən olan hadisiyə. Qardaşıma zəng gəlib, ona biri borcludur, küllü miqdarda pul. Ona deyir ki, tək gəl. Yanında heç kim olmasın. Və filan yerdə görüşək. Tək gəlməsin, pulu sənə verir. Belə bir zəng gəlir. Qardaşım getsin ya getməsin, bəlkə bir Allahın kəlamı ilə istixarə eləyək. Dedim, ay xanım, qeybə Allahdan başqa heç kim bilmir, qapıdan çıxanda heç biz bilmirik başımıza nə hadisə gələcək. Bu xatalı bir məsələdir. Bunu Quranla açacam, Musa əleyhissalamın, məsələn, sehirkarlarla mübarizəsi çıxacaq. Mən sənə necə deyim ki, get ya yaxud getmir. İsrar elədi ki, xahiş edirəm, bir Allahın kəlamını açda gör, ilk qabağımıza hansı ayət çıxacaq. Mənim yetər, Allahın kəlamı, Rəbbimin kəlamı mənə yetər. O qız dedi. Gördüm da bu Allahın kəlamına bu qədər iman gətiribsə, Quranı açdım. Yusuf Peyğəmbərin
qardaşlarının Ay maşallah. qardaşını götürüb Aparmalı. aparmaqları ayəsi gəldi. Özüm də dəhşətə gəldim, başa da düşmədim. Çünki özümün bilmirəm axı ki, nə olacaq. Dedim, xanım, tərcümə eləyirəm, sən və Rəbbin, özün bilərsən. Yusuf'un qardaşları gəlirlər atalarının yanına, var gücləri ilə atanı sıxırlar, boğurlar ki, bu balacanı ver, gedirik biz Misrə. Bir yaxşı adam var, yaxşı şah var, çoxlu ruzi verir, pul verir, para verir, buğda verir, arpa verir. Bu uşaq, bu çocuq bizdən getməlidir. Ata da vermək istəmir ki, getmə, aparmayın. Yusuf'u apardınız, qaytarmadınız, bunu da aparıb başına bir dənə oyun açacaqsınız, vermirəm uşağı. Dedim, budur, məzmun budur. Qız getdi, yadımdan da çıxdı. Şam namazından bir 2 saat qabaq gördüm bir yaşlı qadın və bir 45 bu yaşda bir kişi girdilər içəri, salam. Biz istixarə elətdirmək istəyirik. Yenə başa saldım ki, qardaş, olmur belə, qeybi Allahdan başqa üçün beləsi deyil. Mən deyirəm, cəmaat başa düşmür. Adamın adını dedi, filankəs oğlu yadıma düşdü. Qəribə adı da var. Böyle birdən dayandım, dedim, bəncə dünənləri bunun bir qohumu bizə gəlib axı. Bura, meçidə gəlib bunun bacısıydı, yoldaşıydı, bilmirəm. Amma bir xanım bu adda, bu belə deyəndə adı bu, atasının adı mı, anasının da düzdür, hə. Mən ona dedim axı, bu işin dalıycan getmə, belə filan. Bunlar yandılar böyle. Məcbur olub danışdılar. Dedilər, getdi və müəyyən narahat hallar baş verdi. İndi o təfsilatlı danışmır. Deməli, ruzini səhv yolda axtardı. Yəni Allahın kəlamından da işarə gəldi ki, getmə qardaş, orada xeyir yoxdur. Mən demirəm istixarə haqdır, batildir, onun öz mövzusu var. Dünən başıma gələn hadisə, bu günləri onun nəticəsi. Mən ona nə dedim? Allahın kəlamını bu günlərdə gəldilər ki, vəziyyət çox ağırdır, pis nəticələr oldu. Təfsilatını deməndə. Ruzini bacısı, deyirəm, o xanım dedi ona, dedi belə əyağına düşdü ki, Allah buyurur, Allahın kəlamı verir ki, Yusuf'un qardaşı itəcək, getmir. Getdi, zərərini də gördü. Deməli, ruzini səhv yerdə axtarır. Haqqıdır ya, adamın haqqıdır, borcludur ona. Amma nəsə bir oyun oldu, adam nədir? Zərərdir. Deməli, qadir mövzumuzdur. Şəxs buyurur ki, insan ruzi əldə eləmək üçün birincisi nəfsini, özünü xar eləyir, zəlil eləyir, alçaldır nəsə əldə eləmək üçün, səhv yollarla gedir ruzi üçün. Baxdım Allahın kəlamına, belə bir şey gördüm. Bismillahirrahmanirrahim. Və mə min dəbbətin fil ardı illə aləllah rızquha. Yerdə nə canlı varsa, onun ruzisi Allah yanında. Allahın öhdəsində. Allah verəcək. Bir bunu görəndən sonra bildim ki, heç bir canlı ruzusuz qalmayacaq. Sonuncu, baxdım məxluqata, gördüm ki, kulluhum mutavakkilin. Mutavakkilun. Çox ağır sözdür ya. Gördüm insanlar hamısı təvəkkül edir. Kardeş, hətta buluğdan bugünkü günə qədər namaz qılırıq, oruç tuturuq, haramdan çəkinirik, bacardığımız qədər vacibat eləyirik, müstəhabat eləyirik, təvəkkül eləyə bilmirik. Gah alınır, gah alınmır, gah alınır, gah alınmır. Bu nə sözdür ki,
bütün insanlar hamısı təvəkkül əhlidir. Adam düz deyir. Bütün insanlar təvəkkül əhlidir. Biri təvəkkül eləyir nəyə? Pula. Pulunu. Ki, qardaş, dua elə ki, Allah şifa versin. Almanya, filan yer, ən yüksək xəstəxanaya gedəcəm və orada da nə olacaq? Müalicə olunacaq. Qardaş, elə deyil. Peyğəmbərin özü, imamın özü hər çətin iş üçün dua eləyirmiş. Dua və duanın səbəbləri o deməkdir, imam dua eləyir, yıxılır, yatır, pəncərədən ona çörək gəlir. Yox, duasını da eləyir, quyunu da qazır, xurmasını da əkir, alverini də eləyir, yaşayışını da yaşayır. Şəxs təvəkkül, hamı təvəkkül əhlidir. Bax, bir nəfər burada yoxdur ki, təvəkkül olmasın. Qardaşıma güvənirəm. O, bu məsələ həll edəcək. Ünvan. Atama güvənirəm. Müəllimə güvənirəm. Güvənmək nədir? Təvəkkül. Elmimə. Qohumma güvənirəm. Nəyə güvənirəm? Hamı təvəkkül əhlidir. Bir baxdım Qurana, yəni belə başa salmaq istəyir ki, məxluq məxluqa təvəkkül edir. Amma Qurana baxdım, buyurur Allah, Bismillah, وَمَنْ يَتَوَكَّلْ عَلَى اللّٰهِ فَهُوَ حَسْبُهُ. Təvəkkül kimə olunmalı? Allah. Zaten, əvvələn, kamilən Allah'a olunmalı. Daim. Deyir, Allah'a təvəkkül elədim, o mənim üçün yetər. Allah özü bəndəni yetirəcək, mənim işimi həll edəcək. İbrahim əleyhissalam atılıb hara? O da. O da. Mələk ona müraciət edir ki, bəlkə bir kömək, yanarsan ha? Amma minkə fəla. Amma səndən istəmir. Odun içindədir ya. Odun içində də imtihandadır. Mələk gəlir ki, nə kömək eləyim, nə yardım eləyim, mənə əli ver, güvən mənə, söykən mənə. Evet. Yox, sənə yox, Allaha. O Peyğəmbər imtihanı başqadır. O demək deyil, batırsan, boğulursan, üzməyi də bilmirsən. Allahın bəndəsi gəlir, əlini uzadır sənə ki, qardaş, köməklər deyirsən, yox, mən İbrahim əleyhissalam kimi, mən Allaha güvənirəm, o mənə yetər, hop, batdı, getdi. Oradan da cəhənnəmə getdi. Təvəkkül əhli də deyil. Səndə İbrahim imanı varmı? Səndə İbrahim məqamı varmı? Dost. Yəni, bənzəməyin də dərəcələri var. Təvəkkül nədir? Bir cümlədə bunu çox deyir ruhanilər, amma onun içində bir şirin özəy var. Onu çıxardıb yedirtmirlər cəmaata. Ham biz belə bilirik, bir nəfərin digərinə güvənməsi. Buna deyirik nə? Təvəkkül. Biz Allaha neyinirik? Güvənirik. Deməli, biz Allaha neyinirik? Təvəkkül edirik. Tam o dadı verməli. Bax, belədir. İki bəndi var. Acizliyi izhar eləməlisən və sonra güvənməlisən. Əgər acizlik səndən aşkar olunmadısa, sənin güvənməyin nədir? Yanlış. Yanlışdır. Sən təvəkküldə deyilsən. Yəni, başqa bir sözlə, acizliyi izhar edirəm. Məsələn, İbrahim əleyhissalamı misal kimi götürək. Oddan xilas olmaq üçün İbrahim əleyhissalam eləyə bilərdi belə yeriyə, belə ora, o tərəfə geçsin, bu tərəfə geçsin. O nəhəng tonqaldan çıxınca İbrahim əleyhissalamdan bir tük salamat qalacaqdı. Xeyr. Qalacaqdı ya. Boyda tonqalın içində İbrahim qalar. Kül olub gedəcək. Deməli, oradan çıxması İbrahim üçün nədir?
Mümkünsüz. Yunus Aleyhisselam balığa yumruq təpik vura-vura o balığın qarnından çıxa bilərdi. Mümkünsüz. Nə izhar elədi? Allah'a tevekkül. Nə izhar elədi? Acizlik. Deyirəm, dinləyin. Birinci acizlik izhar olmalıdır təvəkkül üçün. Təvəkkülün şərti budur. Amma biz, təvəkkülümüz batıldır, hamımız. Acizlik izhar eləmədən nə edirik? Təvəkkül edirik. Ya Allah, sənə sığınıram, sənə güvənirəm, güvənim sənsən, etimad nöqtəm sənsən, dayağım sənsən. Saxla, dayan bir dəqiqə gözlə görüm. Sən nədə acizliyi göstərdin? Kim bildi ki, sən acizsən? Kimə dedin ki, acizsən? Əhl-i Beytin dualarına baxın, sabah buna toxunacaq. İmam acizliyin necə izhar edir Allah qarşısında? Sonra təvəkkül. Təvəkkülün iki bəndi var. Acizliyi bildirməlisən, nə yolla olursa olsun, sonra təvəkkül dərəcəsinə çatacaqsan və Allaha güvənəcəksən. İmam Hüseyn Əleyhisselamın məclisləri bizə bu 8 bənd məsələni öyrədir və bu 8 bənddə İncildir, Tövratdır, Zəburdur, Qurandır və Peyğəmbərlərə nazil olan səhifələrdir. Allaha and verir İzzət Cəlalına xatir şəhidlərimizi qəriq rəhmət eləsin. Amin. Allah Teala vətənimizə əmin-aman qərar versin. Allah Teala bu əzadarlıqda iştirak edən hər bir şəxsin şər'i hacəti varsa öz hövlü qüvvəsi ilə Əsma-ül Hüsnaya xatir Rabbil aləmin özü yardımcı olsun, xəstələrə şifa versin. Allah Teala çətinlikləri asan eləsin, imtihanımızı yüngül eləsin, dünya və axirətimizi abad eləsin. Əhl-i Beytə təziyə saxlayırıq, məzlum qardaşımızın ölənlərinin nami əməlinə salavat.